Məscidlərin xüsusilə ibadət etdiyimiz İmam Həsən Əleyhisselam adına olan məscidin təmir bərpa işlərində və xüsusilə ilk günündən bugününə qədər zəhməti keçən, istər maddi, mənəvi, fiziki baxımdan xidmət göstərən əzizlərin, özlərinin, ailələrinin səlamətçiliyinə səlavat şükürdür. Allahümme salli ala Muhammed və ali Muhammed. Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim və bihi nəstəin. La havlə və la quvvətə illə billahil aliyyil azim. Rəbbi şəhli sadri və yəssir li əmri və əhlül əqdətən min lisani yəfqəhu qovli. Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna anzalnahu fi leylatil qadr wa ma adraka ma leylatul qadr. Leylatul qadri khayrun min alf shahr. تَنَزَّلُ الْمَلَائِكَةُ وَالرُّوحُ فِيهَا بِإِذْنِ رَبِّهِمْ مِنْ كُلِّ أَمْرٍ سَلَامٌ هِيَ حَتَّى مَطْلَعِ الْفَجْرِ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ. Peyğəmbər alı peyğəmbərə salavat şükür. Allahumma salli ala Muhammed wa ali Muhammed. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bizi izləyən və dinləyən hər kəsə. Allahdan diləyək, Allah bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının bütün savab və fəzilətlərindən faydalanmağı hər birimizə nəsib eləsin. Amin. Mətləbləri rəva eləsin. Amin. Biz bizdən də ibadətlərimizi, əməllərimizi orada edərik. İndi sıxılıqdan təbii ki, biz həm elan paylaşmadıq və həm də ayaq üstə olan əzizlər var. Allah indi ömürdən nəsib eləyər, biz çalışacaq ki, müxtəsər şəkildə edək ki, çöldə olan və ayaq üstə olan əzizlərimiz də istəyirlər bu ibadətləri, bu əməlləri edələr. Bir hissə, yəni qismən etdikdən sonra, yəni onlarla yerimizi əvəzləyərik ki, o çöldə olan əzizlərimiz də, ayaq üstə olan qardaşlarımız da inşallah ki, bu gecənin əməllərindən bəhrə aparsınlar, faydalansınlar. Bugün biz ümumi gedişatı söyləyək. Allahın izni ilə Qədir gecəsinin əhəmiyyət, mahiyyəti haqqında qısa, çünki həm yeri, həm çöldə olanları nəzərə alaraq qısa, müxtəsər şəkildə danışacaq və gecənin əməllərinə başlayacaq. Bildiyimiz kimi, ən ilki indiyə qədər olan qüsl idi, kim edibsə, nə gözəl etməyibsə, heç növbəti əməl namazla başlayır və həmin o alınan qüsllə də dəstəmaz almadan da elə namazı da qılmaq olar. Namazın qaydası 2 rəkət, əssalah, əssalah, əssalah bu gecənin namazını və ya Qədir gecəsinin, ya Əhya gecəsinin namazını qılıram qurbətən ilallah. Allahu Əkbər. Sübh namazı kimidir, sadəcə fərqi sübh namazında Fatihədən sonra, Həmd surəsindən sonra ixlası bir dəfə deyirdiksə, burada 7 dəfə deyəcəyik. İkinci rəkətdə də eyniliklə və namazı bitirdikdən sonra Əssəlamu aleykum və rəhmətullahi və barakatuh bitdikdən sonra 70 dəfə Əstəğfirullahə və ətubu ilik. Və namazın
Ardıca təbii ki, Quranı qarşıya açıb qoyaraq bir xüsusi duası var. Birlikdə kəlmə-kəlmə deyəcək, təkrarlayıb və sonra Quranı başımız üzərinə qoyaraq orada bikə ya Allah, yəni Allahı özünə and verərək biz o mövzulara gələndə onu daha ətraflı izah eləyəcək və münacat hissəsində və məsumların adı hissəsində zikri müsibət və o yerlərinə çatdıqda bizimlə bir arada Əhl-Beyt Məddahı, əziz dostum, qardaşım, əzizimiz Kərbəla Sadıq qardaşımın gözəl səsindən istifadə edəcək və ardıcıl olaraq əməllər hamısı bir-birinin ardıca bitdikdən sonra deyiləcək. Amma bu əməllərə başlamazdan öncə bildiyimiz kimi mübarək Ramazan ayı əlamətlər, hadisələrlə doludur və sözün həqiqi mənasında Quran-ı Kərimdə 12 ay içərisində adı çəkilən yeganə aydır. Və mən qısaca bu Qədir gecələri ilə bağlı bəzən görürsən əzizlərimiz arasında müəyyən fikir ayrılığı və ya çaşqınlıq yaranır deyə biz dünən də bugün günorta cümə xütbəsində də bu mövzuya toxunduq və bugün də bir daha toxunmağı özümə borc bilirəm və qısaca aydınlıq və izahatını verməyi sizlər qarşısında özümü borclu sandığımdan bir daha təkrar olmasına rəğmən bu mövzuya qayıdıram. Məsələn, bəziləri deyir, dünən idi, bəziləri deyir, bugündür. Məsələn, bugün eləyənlər içərlərindən dünən edənlərə siz düz eləmirsiniz, biz düz eləyirik. Dünən edənlər bugün edənlərə siz düz etmirsiniz, biz düz edirik deyə bu kimi ifadələr. Bunlar nəfsin insanı uçuruma apardığı ifadələrdir sözün həqiqi mənasında. Baxsaq Quran-ı Kərimdə Əl-Bəqərə surəsinin 185-ci ayəsində Uca Rəbbimiz buyurur: "Əuzu billahi minəş-şeytanir-racim. Şəhru Ramazanəlləzi unzilə fihi'l-Quran." Ramazan ayı elə bir aydır ki, bu ayda Quran nazil olub. Deməli Quranın nazil olduğu ay Ramazan ayı. Bu ayəni yadında saxla. Duxan surəsi, Tüstü surəsinin 2-ci ayəsində Hamim vəl-Qur'anil mubin inna anzalnahu fi leylatin mubaraka. Tüstü surəsinin, Duxan surəsinin 3-cü ayəsində həqiqətən biz Qur'anı mübarək bir gecədə nazil etdik. Bir gecədən söhbət gedir. Qədir surəsində isə buyurur inna anzalnahu fi leylatil qadr. Biz Qur'anı Qədir gecəsində nazil etdik. Deməli, Qur'anın mübarək bir gecədə və Qədir gecəsinin də Ramazan ayında olduğu bəllidir. Deməli, o bir gecədir. Bir gecədə nazil olub. Həmin gecənin ayın bütün gecəsinə aid olma ehtimalı var. Birinci gecədən ta 30-cu gecəyədək. Və burada biz baxmış olsaq, əksər hədislərdə və rəvayətlərdə daha çox, məsələn, 19-cu, 21-ci, 23-cü gecələr keçdiyinə görə biz həmin gecələri əhya saxlayırıq. Amma bu o demək deyil ki, digər gecələr Qədir gecəsi deyil. Yox, belə yanaşmaq olmaz. Bütün gecələr mübarək Ramazan ayının hər gecəsi ehtimal olunan Qədir gecəsidir. Amma daha çox ehtimal olunan son onluqda olan gecələrin tək gecələri 19, 21, 23, 25, 27, 29-cu gecələr olduğundan son bu axır 10 günə daha çox önəm veriblər. Amma böyük ustadların, ariflərin haqqında yazırlar ki, onlar bütün Ramazan gecələrini əhya saxlayıblar. Nədən? Həmin o bir gecəni dərk etməkdən ötürü. Deməli, biz bu nəticəyə gəldik ki,
mübarək Ramazan ayının hər bir gecəsinin Qədir gecəsi olması ehtimal olunan gecədir deyə dünən düz idi, bugün düzdü, sabah düzdü və s. bu kimi ifadələr qətiyyən bizim əqidə və etiqadımıza görə işlədilməsi düz deyil. Sual yarana bilər, bəs yaxşı Allah niyə Qədir gecəsini gizli saxlayıb? Bəzi məsələlər Allahın hikmətindəndir, biz onu bilməliyik. Amma ən dolğun cavablardan biri budur ki, Allah bəzən o sirlərini gizli saxlamaqdan məqsəd insanın ona hazır olması. Məsələn, bəlli bir gecə olsaydı, həmin gecə bilinən surətdə edənlər edərdi, etməyənlər məhrum olardı. Amma ay boyunca bir gecədən söhbət gedirsə, hamı cəhd edir, birində onu əldə edə bilməsə, digərində eləsin. O gecədə alınmadısa, növbəti bir gecədə. Eyniliklə bunu bənzətmiş olsaq, daha da başa düşməyimiz üçün insanın ölüm vaxtı. Kim ölüm vaxtını dəqiq bilir? Heç birimiz. Yəni biz gəlişi və gedişi əlində olmayan bir dünyada yaşayırıq. Yəni, gəlişdə məşvərət məsləhət olunmayıb ki, yaradıram səni, yaradım yoxsa yox, gedişdə də istəyirəm, aparım, gedirsən yoxsa yox, düzdür. Deməli, ölüm vaxtı heç birimizə bəlli deyil. Əgər bəlli olmuş olsaydı, inanın, bu qədər tövbələr baş verməzdi və həqiqi tövbə anlamı yaranmazdı. Əgər mənim indi hal-hazırda 38 yaşım var, mən bilseydim, məsələn də 40 yaşında dünyamı dəyişəcəm, öləcəm, mən elə 9 yaşından niyə ibadət deydim? Elə dünyaya gələndən bilseydim ki, 40 yaşımda, elə orada, burada, o günah, bu günah, elə bir ay qalmış tövbə eləyərdim, vaxtı da biləm axı. Düzdür? Amma Allahın sirrlərindəndir ki, kimin savab üstə, kimin günah üstə dünyasını dəyişəcəyi heç kimə bəlli deyil. Kimin əvvəli, kimin axırı. Ona görə Allah öz hikmətləri baxımından onu gizli saxlayıb. Ölüm vaxtının kimin nə zaman öləcəyi heç kimə bəlli deyil. Və məhz elə Qədir gecəsinin də sirli qalma səbəblərindən biri budur ki, Allah öz o fəzilətli gecəsini bəndələrinin ixtiyarında bir gecədə yox, bir gecə olmasına baxmayaraq, onlar müxtəlif gecələrdə onu duyaraq, bilərək o əməli yerinə yetirsinlər deyə. Bəli, bu gecə min aydan üstün olan bir gecədir. Bir gecədir ki, an və dəqiqələri ilin bütün an və dəqiqələrindən üstündür. Rəbbimizə sonsuz həmdlər sənalar olsun ki, bizə ömürdən möhlət fürsət verib ki, bu gecənin əməllərini Allah evində edə bilirik. İnanın, bunun şükürünü biz Rəbbimizə nə qədər istəsək qaytaraq, yenə də azdır. Şükürünü Rəbbimizə söyləməkdən sözün həqiqi mənasında acizik. Quranın nazil olduğu gecədir və niyə Qədir gecəsi? Qədir bəziləri deyir qiymətli olduğundan, bəziləri insanın qədəri, qəza və qədəri, təqdiri, bu gecədə yazıldığından və əhya saxlamaqsa həy diri sözündəndir. Yəni, Quran-ı Kərim ki, Allahın səmavi kitabı olan Quran-ı Kərim yer aləminə enir, biz oyaq qalaraq sanki onu neynirik? Qarşılayırıq. Necə bizim hörmətli, möhtərəm bir dostumuz, qonağımız bir xaricdən gələndə, hava limanında biz onun qabağına 2 bilmirik, 3 bilmirik, 4 bilmirik, 5 bilmirik, yuxunun şirin vaxtı belə onun qarşılamağına çıxırıqsa, rəmzi mənada da uca Rəbbimizin səmavi kitabının yer aləminə inməsi ilə bəşər insan onu qarşılayır, onun pişvazına çıxır. Bizim bir Azərbaycanlı olaraq, bir milli mental adət ənənələrimizdə qonaqpərvərlik xüsusiyyəti var. Yəni, bəzən görürsən ki, öz ən yaxşı otağı, ən gözəl yeri qonaq üçün salırsan və öz gözəl yeri otağı qonağa verirsən,
bu qonaqpərvərliyin göstəricisidir. Və məhz ümumilikdə insan faktoru olaraq Allahın kitabının fərqinə vararaq onun gəlişini qarşılayır. Və bir məsələyə də toxunum, bəzən görürsən, istər sosial şəbəkə üzərindən və yaxud belə canlı ünsiyyət zamanı, danışıq zamanı bəzən o xəvaris təkvirçilərdən, o sələfilərdən, məsələn, Quranı başa qoymaq üçün müəyyən məsqərə və istehza doğuracaq video çarxların hazırlanması və yaxud da ki, müəyyən ifadələrin söylənilməsi. Bunun da rəmzi mənası, biri bizə böyüklərimizdən bir söz deyəndə biz nə deyirik? Bunun bir rasional cavabı, hələ biz bunun nəqli yox, əqli cavabını vermiş olsa, deyirik başım üstə. Bəzən əlimizi də, məsələn də, ədəb rəmzi olaraq, məsələn, müəllimimiz, atamız, anamız, böyüyümüz, böyük dost, qardaş və s. bir söz deyəndə bunu belə elə deyirsən başım üstə. Bu rəmzi mənada Qur'anı biz başımızın üzərinə qoymaq bu mənanı kəsb edir ki, Allahım, sənin qanunun şah qanundur və qanun başım üstə indi nə qədər, nə dərəcədə ona əməl edirik, etmirik bir yana, amma söz baxımından biz rəmzi mənada, yəni Allahım, sənin sözlərin, qanunların başım üstə şah qanundur və bunu qəbul edirəm deyə rəmzi mənasını. Və bir neçə məsələyə toxunum, inşallah sözümü həm şəraitə görə, həm vaxta görə xülasa bir şəkildə edirik. Və 14 məsum bir də Allahın adını, bikə ya Allah, yəni Allahım, səni özüvə and verirəm. Bizdə məsələn, biri ilə danışanda, nəsə bir söz düşəndə, incilik və yaxud da nəyinsə andını içəndə, and verdirəndə, deyirsən ki, qardaş, sənə and verirəm əziz canıva, məsələn, sənə and verirəm balıva, nə bilim, atva, anva. Yəni, necə biz o doğma olan, ona əziz olanlara and verməklə edirik, burada da biz uca Rəbbimizin özünü özünə and veririk. Bikə ya Allah, yəni səni Allah özvə and verirəm, öz varlığa. İndi Allah, məsələn, maddə deyir bizim kimi deyə canına sənin. Amma bikə ya Allah, Allah səni özvə and verirəm. Yəni, öz əzəmətvə, öz cəlalıva and verirəm ki, məni bağışlayasan, tövbəmi qəbul edəsən. Və sonra başlayır 14 məsumun, o ki, Allahın ən əziz, ən əşrəf, ən əfzəl yaratdığı varlıqdır deyə, məhz onun elə ən dəyərlisi ilə Allaha, məsələn, başa düşməyimiz üçün bunu deyirəm ki, məsələn, görürsən, insan ata yolunda, ana yolundan, canından keçər. Bəzən deyirsən, Allah, əgər canı canından əvəzləmək mümkündürsə, mənim qalan ömrümü anama ver, atama ver. Allah, heç bir atanı, ananı, valideyni, övladla imtihana, sınağa çəkməsin. Bəzən görürsən ki, bir həddə çatır ki, valideyn övlad üçün canından keçməyə hazırdır, razıdır. Necə ki, o fədakarlığın rəmzini özü az ikən yeməyin ən ləzzin balasına verir. Özünün ehtiyacı olduğu halda övladını özündən daha artıq, daha üstün bilir. Bunlar bu fədakarlığın rəmzidir. Məhz burada da biz məsumlarımıza and verməklə Allahımızın ən əziz, ən əşrəf, ən əfzəl yaratdıqlarının vasitəsi ilə Allaha andlar veririk. Və həmçinin son olaraq da bunu qeyd edeyim ki, bildiyimiz kimi Ramazan ayının 19-cu gecəsi, yəni bu sübhün çağında Əmirül Müminin Əli ibn Əbi Talib ağanın da zərbətləndiyi gecədir və o andır ki, sübh çağı Əmirül Müminin Əli əleyhissalamın öz qızı Ümmü Gülsümün evindən məscidə gəlməsi məsələsi var. Allah ömürdən vəfa qılsa, biz
növbəti Qədir gecəsində İmam Əli əleyhissalamın həmi zərbətlənməsi, həm də şəhadəti haqqında geniş təfsilatı ilə danışacaq. Bugün sadəcə qısa müxtəsər istədim Qədir gecəsi ilə bağlı olan ümumi bir günlərdir. Bir çaşqınlıq mı deyim, biraz dəyişiklik mi, gün baxımından fərqə görə olan izahı sizinlə bölüşməyi özümə borc bildim. Allahdan diləyək, Allah bu ay ki, əvvəli rəhmət, ortası məğfirət, axırı ki, itqun minən nar, cəhənnəm odundan azad olmaqdır. 2-10 günlük geridə qaldı. Yəni, 30-u 3-10-a bölmüş olduqda, 3-də 2-si gedir, yerdə qalıb 3-də 1-i. Əgər bu günə qədər özümüzü bağışlada bilməmişiksə, bu yerdə qalan günlərdə Allah bizə tövbələrimizin qəbul olaraq günahlarını bağışladan qulları cərgəsinə yazsın bizi inşallah. Amin. İnşallah birlikdə gecənin namazına başlayarıq və ondan sonra ardıcıl olaraq əməlləri bir-bir inşallah izah edəcək və elə oturduğumuz yerdə də zikr müsibətləri və ükəyə Allah da əziz qardaşım Kərbəla Sadıq ilə birlikdə inşallah əməlləri edərik. Peyğəmbər alı Peyğəmbərə üç ucalı Muhammədi sələvat zikrilər. Allahümme salli ala Muhammed və alihi.